49 illikdən kolleclərə qəbulda illik təhsil haqları bir neçə kollec üzrə artırılıb. Bu barədə təhsil eksperti Elçin Əfəndi qeyd edib. Ekspert illik təhsil haqqı qalxan dövlət və özəl kolleclərin siyasını açıqlayıb. Dövlət kollecləri üzrə illik təhsil haqqı Azərbaycan Dövlət İqtisad Universitetinin nəzdində Maliyyə İqtisad Kolleci üzrə 700 manatdan 900 manata, Bakı Dövlət İqtisadiyyat və Humanitar Kolleci üzrə 500 manatdan 600 manata, Bakı Qida Sənaye Kolleci üzrə 600 manatdan 800 manata, Azərbaycan Tibb Universiteti nəzdində Bakı Dövlət Rabitə və Nəqliyyat Kolleci üzrə 700 manatdan 800 manata, Azərbaycan Dövlət Neft və Sənaye Universiteti nəzdində Bakı Neft Energetika Kolleci üzrə 700 manatdan 800 manata qalxıb. Özəl kolleclər üzrə Bakı Biznes və Korporasiya Kolleci üzrə illik təhsil haqqı 950 manatdan 1100 manata, Qərbi Kaspi Universitetinin nəzdində olan kolleci üçün isə 600-700 manatdan 890-1190 manata qalxıb.